Salam. Kələm dolması bişirəndə yarpağın daha tez açılması üçün belə bir üsul var. Kələmi bu cürə yarıdan bölürük. Bu hissəni qaynar suya salacağım kələm dolması üçün. Bunu isə turşu bağlamaqdan ötürü istifadə etmək olar. Eyni qaydada kəsilir. Ovxalanı bir gün üstünə ağırıq qoyuruq. Səhər gün qaba yığırıq və kələmi bu cür kəsib pörtdədəndən sonra baxın yarpaqlar hamısı qəşəng çıxır. Heç bunların özəklərini də kəsmək lazım deyil. İndi də bunları bükək. Dolmanı bükəndən sonra heyva varsa heyva dilimləri düzürəm arasına. Olmayanda alça turşusu. Soğança tökürəm üstünə.